COP29 çərçivəsində inkişaf etməkdə olan kiçik ada dövlətlərinin sammitində Prezident İlham Əliyev və BMT-nin baş katibi Antonio Guterres'in ardınca digər iştirakçılar da iqlim dəyişikliyi və onun doğurduğu fəsadlar barədə danışıb. Çıxış edənlər bəyan edib ki, iqlim dəyişikliyi ilə mübarizədə problemli məsələlərə hər tərəfli yanaşma vacibdir. Bizim üçün aydındır ki, inkişaf etməkdə olan ölkələrin problemlərinin aradan qaldırılması üçün çalışmalıyıq. Kiçik ada dövlətlərinin liderlərindən əvvəl tribunaya qalxan COP29-un prezidenti Muxtar Bobayev belə açıqlama verib. O qeyd edib ki, Dünya Bankı və digər beynəlxalq maliyyə təşkilatlarının rəhbərləri ilə də bu məsələ ilə bağlı müzakirələr aparılıb. Biz artıq COP29 çərçivəsində zərərlər və inkişaf fondu barədə danışdıq. Azərbaycan çağırışları nəzərə alaraq öz planlarını təqdim edib. Azərbaycan hər bir imkandan istifadə edəcək ki, qarşıdakı məqsədlərə nail olaq. Ada dövlətlərinə dəstək göstərmək hamımızın mənəvi borcudur. Çoxtərəfli iqlim fəaliyyəti həmin dövlətlərə xeyir gətirməsə, bu fəaliyyət səmərəsiz olar. COP29 çərçivəsində bu məsələlərin həllinə çalışacağıq. Yaşıl dünya naminə həmrəy olaq. Muxtar Bobayev əlavə edib ki, həm COP29 çərçivəsində, həm də COP29-dan kənarda əməkdaş ümidlər var. Bu əməkdaşlıq özündə ambisiyalı məqsədləri birləşdirməlidir. COP29 ilk növbədə itki və zərərlərin geniş müzakirəsinə, eləcə də landşaft dəyişikliyinə qarşı səylərin birləşdirilməsinə istiqamətlənib. Azərbaycan iqlim dəyişikliyi sayəsində razılaşmaların reallaşmasını təmin etmək üçün özünün yaşıl fondunu yaradacaq. Biz inanırıq ki, əgər bu iqlim prosesi hansısa bir ölkəyə fayda vermirsə, deməli o ümumiyyətlə işləmir. Biz yaşıl enerji və həmrəlik uğrunda birgə fəaliyyətə istiqamətlənmişik və bu gündəliyi dəstəkləyəcəyik deyə COP29-un prezidenti qeyd edib. Biz səylərimizi birləşdirməsək, təxirə salınma çağırışlara cavab verə bilməyəcəyik. Tərəfdaşlarımız birgə fəaliyyət göstərərək çağırışları aradan qaldıra bilər. Belə bəyanatla isə Maldiv adalarının prezidenti Məhəmməd Muiz çıxış edib. O bilirib ki, ölkələr ümumdaxili məhsulun həcmindən asılı olaraq iqlim maliyyəsinə töhfə verməlidirlər. Biz bərpa olunan enerjiyə daha çox sərmayə yatırılmasını çıxış yolu kimi görürük. Həmrəli nümayiş etdirərək dünyamızı transformasiya etməliyik deyə Maldiv prezidenti qeyd edib. Marshall adalarının prezidenti Hilda Heyni isə bilirib ki, ölkə sənayesini dənizin artmaqda olan səviyyəsinə uyğunlaşdırmaq üçün 24 milyard dollara ehtiyac var. O, ümid etdiyini bildirib ki, COVID-19 kimi pandemiyaya qalib gələn bəşəriyyət iqlim dəyişikliyi ilə mübarizədən də uğurla çıxacaq. İqlim dəyişikliyi planetdə böyük fəlakətlərə səbəb olub. Bizim isə çox az vaxtımız var. Bizim də məqsədimiz temperatur dəyişikliyinin 1.5 dərəcə saxlanılmasından ibarətdir. Biz COP prezidentliyinin irəli sürdüyü məqsədlərin reallaşması üzrə səyləri dəstəkləyirik deyə Marshall adalarının prezidenti vurğulayıb. Grenadanın başnaziri Dick Mitchell isə deyib, ABŞ televiziyasında göstərilir, yaxşı COP-lar var və pis COP-lar var. Amma biz düşünürük ki, bizim bu COP-umuz məhz yaxşı COP-lar arasında olacaq. Grenada'ya gəlincə, biz 11 aydakı çox böyük çətinliklər yaşayırıq. Bir tərəfdən istilik, digər tərəfdən daşqınlar, torpaq sürüşmələri davam edir. Biz görürük ki, maliyyələşmədə böyük boşluqlar var. Ona görə də vəziyyətdən yararlanmalıyıq. Çalışmalıyıq ki, insan həyatını qoruyaq, deyə Grenada'nın hökumət başçısı vurğulayıb. Tədbirin sonunda çıxış edən Azərbaycanın Xarici İşlər Nazirinin müavini, COP29-un baş danışıqçısı Yalçın Rəfi isə bəyan edib ki, ölkəmizin COP29-a sədrliyi qlobal iqlim müzakirəsinin nəzərdən keçirilməsində bütün xalqların, xüsusən də iqlim dəyişikliyinə ən həssas olanların səsinin eşidilməsini təmin etməyə sadiqdir. İqlim maliyyəsi ədalətli, iddialı və effektiv olmalıdır. Nəticə olaraq qarşıdakı yol aydındır, lakin asan deyil. Biz ambisiyalarımızı hərəkətə, öhdəliklərimizi isə məsuliyyətə çevirməliyik deyə Yalçın Rəfiyev vurğulayıb. Bəxtiyar Fətullayev, ATV Xəbər.